Əməkdar artist Mətanət İskəndərli oğlu Kərimin qalmaqallı boşanma məsələsindən danışıb. Tarifin bir günü proqramında qonaq olan müğənni bu hadisə ilə gündəmə gəlmək istəmədiyini açıqlayıb. Bu haqda danışmaq istəmirəm. Elə bil ki, bu ölkədə bir mənim oğlum boşanıb. Minlərlə boşanan var. Bunu böyük hadisə etdi. Elə bilirlər, mən edirəm. Yazırlar ki, Mətanət xanım, bəstirin. Mən nə edim? Bu haqda heç danışmaq istəmirəm. Edənlər edirlər. Məqsədləri nədirsə Allah bilsin. Nəvələrim yanımda, hər şey yaxşıdır. Zaman hər şeyi göstərəcək, deyə o qeyd edib. Qeyd edək ki, Kərim üç övladının anası Canana ilə qalmaqallı şəkildə boşanıb. O, övladlarını anasından alıb. Bir neçə gün əvvəl isə Mətanət İskəndərli oğlu üçün ikinci dəfə elçi gedib. Xəbər verdiyimiz kimi, ikinci dəfə ana olmağa hazırlaşana aktrisa Ülviyə Xəlilbəylinin səhhətində problem yaranıb. Aktrisa sosial media hesabında yeni fotosunu paylaşıb. Xəstəxanadan çəkilən foto izləyicilərin marağına səbəb olub.